Akşamınız hayır olsun. Bilirim darıkmışsınız caz için, caz festival için. Bir hayli fasileden sonra yeniden Bakı'mızda, caz şehrinde caz festival 16. Bakı Caz Festivali start götürür. 6. festival 2 yıl evvel olmuştu hatırlayırsınız. 2019 yılın oktyabr ayında. Ve aslında planlaştırırdık ki geçen ilde bu eneneye sadık alarak festival baş tutsun ama karantin sebebinden ve elece de tesevvür edin ki biz öten ilki festivali 27 sentyabra təyin etmiştik. Ama bildiğiniz gibi 27 sentyabr Azerbaycan için çok vacib bir tarihi sayfanın başlangıcı oldu. 44 günlük hak savaşımızın başlandığı bir gün oldu. Ve bu sebepten festival təxirə salındı. Ve bizim müzəffər ordumuzun qələbəsinin simbolize eden bu ilki caz festivali zəfər cazıdır dostlar. Bir alqışlar Azerbaycan'ın müzəffər ordusu ve qalibiyyəti için bu alqışlar seslensin. Bütün bu pandemiya şəraitini, karantin qayda və şərtlərini nəzərə alaraq biz caz festivalı məhdudiyyətləri nəzərə alaraq hətta davam etdirmək qərarına gəldik və bu ilki festivalda nəinki bizim yerli musiqiçilər, hansılar ki bilirsiniz, caz musiqiçilər o qədər də popülyar musiqiçilər kimi hər zaman səhnəni bəziyə bilmirlər. Onlar üçün meydan lazımdır, onlara dəstək lazımdır, konsertlər lazımdır və bu il bizim caz musiqiçilərimiz büyük həvəslə, şövqlə, sevinclə bu festivalda sizin qarşınıza çıxış edəcəklər. Və həmçinin Almanya, Macaristan, Lüksemburg, Rusiya, Gürcüstan, Türkiyədən gələn musiqiçilər də sizin qarşınızda gözəl, maraqlı çıxışlar hazırlayıblar. Bu ilki festivalda, ötən ilki festivallardakı kimi müəyyən cazla bağlı olan tədbirlərlə yadda qalacaq. Nələrdir bura? Əlbəttə ki, konsertlər. Hər konsertdən sonra bilirəm ki, caz həvəskarlarının böyük həvəslə izlədiyi jam sessionlar, haradakı musiqiçilər yığışırlar, həm yerli əcnəbi musiqiçilər maraqlı bir caz dəyişməsi session edirlər. Bu ilki caz festivalda bizim Azərbaycanın istedadlı, bacarıqlı, gənc, yeniyetmə caz musiqiçilərinin potensialını realizə etməsi üçün gözəl bir imkan yaradılacaq. I'm Jazzman adlı caz müsabiqə təşkil olunur. Bizim balacalarımız, yeniyetmələrimiz öz caz qabiliyyətlərini nümayiş etdirirlər və onun finalı olacaq və əminəm ki, yeni caz musiqiçilərimiz də gələcəkdə öz sözünü deyəcəklər. Caz sərgiləri olacaq, ayrıca bizim rəssamların bu janra müraciətini özündə əks etdirən, təsvirləri özündə əks etdirən rəsim sərgiləri ilə tanış ola biləcəksiniz. Caz moda nümayişi olacaq, bu da ayrıca bir tədbirdir, buketlərdə onların tarixi və təfərrüatı əks olunub. Həmçinin caz film nümayişləri, elə filmlər var ki, 20-ci əsrin parlaq filmləri, orada caz musiqisi bu janr öz əksini tapıb və əlbəttə ki, konsertlər. Nəyi vurgulamaq istərdik? Əlbəttə bu caz bayramının baş tutmasında rolu olan qurumlar, şəxslər var. Mən istərdim həmin təşkilatların adını çəkəm. İlk növbədə Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinə, Göte İnstitutuna, Equinor, Contact Home, alqışlar gəlsin əslində hər bir dəstəkçiyə, Turkish Airlines, Birhol və Risk şirkətinə minnətdarım. Səfirliklərə də minnətdarıq, Türkiyə səfirliyinə, Macaristan səfirliyinə, İsrail səfirliyinə, Rossatunişistoya, Niderland səfirliyinə və Braziliya səfirliyinə bu işlərdə dəstəyinə görə təşəkkürümüzü bildiririk. 16-cı caz festival başlayır. Əziz dostlar, vurguladığım kimi bu dəstəkçilərə minnətdarıq, amma ilk növbədə istərdim bu axşamın konsertinə başlamazdan öncə səhniyə Azərbaycan Respublikasının Mədəniyyət Naziri cənab Anar Kərimovu dəvət edəm. Buyurun. Əziz caz sevərlər, sizin hər birinizi bu möhtəşəm bayram günü münasibəti ilə təbrik etmək istərdim. Əslində, mən bugün nazir kimi yox, caz sevən, caz sənətinə rəğbət bəsləyən bir şəxs kimi sizin önünüzdə çıxış edirəm. Və ilk növbədə qeyd etmək istərdim ki, hər birimiz bu günü səbirsizliklə gözləyirdik. Qeyd olunduğu kimi artıq bir ildən çoxdur biz caz festivalını keçirə bilmirik. Belə bir fasilə yaranmışdır pandemiyaya görə.
Ama buna bakmayarak Azerbaycan'da caz ritimleri, caz sədaları dayanmırdı. Caz sənətkarlarımızın ürəyi cazla döyünürdü. Ve nihayet bu yıl birgə səylərimiz nəticəsində biz bu caz festivalı keçirməyə qərara gəldik və gördüyünüz kimi bugün də bunu çox möhtəşəm bir yerdə də açılışını keçiririk. Ümumiyyətlə, Azərbaycanda caz ənənələri çox zəngindir, bildiyiniz kimi. Bunun deməli, bir növrəsi gedir Azərbaycan klasik musiqisinə, hətta deyərdim. Və Sovetlər dövründə Bakı caz mərkəzlərindən biri idi. Yəni Sankt-Peterburq idi, Bakı idi. Çox möhtəşəm və deyərdim zəngin və rəngarəngli caz ənənələrinə malik idi və buna da səbəbkar bizim ustadlarımız idi. Və caz ənənələrinin banisi olan Azərbaycan mən deyərdim Tofiq Quliyevdən başlasaq, Vaqif Mustafazadə, Rafiq Babayev. Bunların ruhları da şad da əminəm ki, bu onların başladığı bu ənənə ənənəyə sadiq qalaraq bizim bu estafeti növbəti nəsil götürdü, ondan sonraki nəsil götürdü və bu caz ənənələri Azərbaycanda davam etdirir və bu gündə də biz bu festivalı keçiririk. Və bu festivalın da keçirilməsi də təbii ki, caz sənətimizin inkişaf etdirilməsinə və onun nəsildən nəsilə keçirilməsinə çox böyük töhfəsi var. Və bu caz festivallarınıza dünyanın ən möhtəbər və məşhur caz ustadları gəlib iştirak etmişlər. Mən hələ yadımdadır ki, bu caz festivallarında özüm iştirak edirdim. Herbie Hancock kimi, Marcus Miller kimi insanlar gəlib bizim Bakı Caz Festivalında iştirak etmək. Və bu da bizim Bakı Caz Festivalımızın və ənənələrimizin nə qədər zəngin olduğunu və nə qədər məşhur olduğunun göstəricisidir. Və bu ilki tədbir də təbii ki, o ənənələrin davamıdır. Amma qeyd olunduğu kimi, bu ilki caz festivalının bir özəlliyi var. O da Azərbaycan artıq bir yeni bir dönəmə qədəm qoyur. Bu, qələbə cazıdır. Bu artıq, necə deyərlər, qalib xalqın, qalib mədəniyyətin cazıdır. Və bu da çox önəmlidir. Və mən əminəm ki, bu ilki caz festivalında bu qələbə ritimləri, qələbə sədaları daha çox özünü biruzə verəcək və bizim ustadlarımız burada iştirak edən və səhv eləməmsə 7 ölkədən, 8 ölkədən olan xarici qonaqlarımız var bu festivalda. Bu ilki cazın sədaları məhz qələbə sədaları olacaqdır. Və bundan sonra da bu caz festivallarımızı nəinki Bakıda, hətta doğma Qarabağımızda, Şuşada da göstərəcək. Çünki cazın ənənələri məhz o Şuşadan başlamışdır. Dahi bizim bəstəkarımız Üzeyir Hacıbəylinin deməli əsərlərindən başlamışdır. Ona görə də biz cazımızı vətəninə qaytarmalıyıq. Əziz dostlar, bu cazın ərsiyə, bu festivalın ərsiyə gəlməsinə görə bütün tərəfdaşlara və təşkilatlara, səfirliklərə də öz təşəkkürümü bildirmək istərdim. Və yekunda hər zaman mən cazla bağlı çıxış edəndə bir ifadə yadıma düşür, onu bir daha da xatırlatmaq istərdim. Bu da caz sənətinin ikonası olan Louis Armstrong'ın çox gözəl sözləri var. Onu ingiliscə desəm daha yaxşı çıxar. To jazz or not to jazz, this is not the question. Of course to jazz. Ona görə də hər birinizə gözəl axşam arzu edirəm. Cazımız da mübarək olsun. Sağ olun. Təşəkkür edirəm, hörmətli cənab nazir. Sizin sözünüzə qüvvət, mən artıq təsəvvür elədim Cıdır düzündə. Gözəl bir caz festival, ümid edirəm ki, bu da yaxın vaxtlarda mütləq baş tutacaq və siz Üzeyir bəyin adını çəkdiniz. Bir maraqlı faktı deyim, düz 80 il bundan əvvəl, sentyabrın 7-si, təxminən 80 il 3 gün əvvəl Azərbaycan cazının əsası qoyulan günlərdən biridir. İlk dəfə Azərbaycan
caz orkestri Tofiq Quliyevin rəhbərliyi ilə səhnəyə çıxdı və beləliklə bu çığır başladı. Tofiq Quliyev, Rauf Hacıyev, Tofiq Əhmədov və cənab nazirin adını çəkdiyi bizim görkəmli caz musiqiçilərimiz Vaqif Mustafazadə, Rafiq Babayev və həmin çığır bu gün də öz yolu ilə davam edir. İndi isə vurğulamaq istərdim ki, festival başlamazdan öncə burada bir şəxslə ünsiyyət qurduq. Bir qədər Azərbaycan-Türkiyə mədəni əlaqələrindən danışdıq. Türk musiqisindən danışdıq, klassik caz musiqisindən danışdıq və hiss elədim ki, o caz musiqisinə və ümumiyyətlə musiqiyə böyük həvəs göstərən, maraq göstərən şəxslərdən biridir. Söhbət Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfirinin birinci müavini Barış Saygından gedir. Barış bəy, alqışlarınızla sizi səhnəyə dəvət edəcəm. Sizin də açılış nitqiniz. Buyurun. Çok teşekkür ediyorum. Saygıdeğer konuklar, Sayın Bakanım, değerli organizatörler, sponsorlar ve siz değerli konuklar, değerli müzikseverler, caz severler. Ben de Sayın Bakanımızın ifade ettiği gibi öncelikle bu Galebe Festivalinizi Türkiye Cumhuriyeti'nin Bakü'deki Büyükelçiliği adına kutlamak istiyorum. İnşallah bu sene çok önemli bir döneme rastladı bu caz festivali. Biz yakında da Bakü için, Bakü'nün kurtuluşu bağlamında da önümüzdeki günlerde çok özel bir gün olacak. İnşallah bundan sonraki senelerde de pandemiden uzak, virüslerden uzak, barış içinde, istikrarlı, refah içerisinde bir Azerbaycan-Türkiye kardeşliği içinde caz festivallerini kutlayacağımıza inanıyorum. Ben emeği geçen herkese çok teşekkür ediyorum bu güzel festivalde. Sözü fazla uzatmak istemiyorum. Siz caz severler bir an önce değerli sanatçıları görmek istiyorsunuz. O yüzden hepinize tekrar çok teşekkür ediyorum. Ve ben de değerli dost ve kardeş Azerbaycan'ın bu Galebe Caz Festivali'ni Galebe sanatçılarla birlikte hayırlı olmasını diliyorum. Çok sağ olun. Əziz dostlar, caz deyəndə həm də yada düşürü tutaq ki, Amerika cazı, Yeni Orleyan cazı, Afro-Kuba cazı, Braziliya cazı, Basanova ətri, samba ritimləri və Braziliya cazı deyəndə gözümüzün önündə o gözəl çimərliklərdə səslənən Basanova karnavallardakı samba, Juan Antonio Carlos Jobim'in, Joao Gilberto'nun, Elian Elias'ın musiqisi səslənir və bugün burada bizim açılış günümüzdə Braziliyanın ölkəmizdəki səfiri Manuel Montenegro'da çıxış edir. Cənab Montenegro, onu mən səhnəyə dəvət edəcəm. Buyurun. Well, thank you, Mr. Minister, everyone. Dostumlar. I'll speak in English, which is one of the languages of jazz. My Azerbaijani is still under construction. I feel privileged to be here at the opening of the 2021 Baku Jazz Festival among friends and especially with the founder and dynamo of this festival throughout the years, my dear friend and friend of Brazilian music, Rain Sultanov. Jazz is about improvisation around themes through very complex transitions and resulting in beautiful and wonderful resolutions. Living life should be like this, because jazz is human interaction at the highest level. It's interaction among friends who have developed a musical friendship over the years, but also between people who just met on a stage and who are learning about each other by jamming. And that is where the magic happens at the Baku Jazz Festival. The Baku Jazz Festival, and I've seen it in a couple of years back, meets the talent of Azerbaijani musicians, highly
experienced musicians with great musicianship, with the best of international jazz players. As the minister recalled, some of the biggest talents in jazz history have been in Baku. And this combination of talents is just magical. It's very difficult to tell in words. A pianist might get up and pick up a double bass and bring it to life, while another pianist sits and doesn't miss a beat. It just starts from where they are. And then a drummer, you know, just sits and picks up the drums from the other guy and doesn't miss a beat. They just start mid-riff. They start riffing. And this is just magic. So if you are like me, you love jazz, you know that it's a dialogue. And I think I speak for my ambassador friends. It's a dialogue among cultures, about different musical cultures. My culture, the samba, met jazz, and out of it, we produced bossa nova, which is well alive and well in Azerbaijan. And Mugam also met jazz, and it produced the beautiful, incredible jazz of Rahim Sultanov, for instance, and others. So if you're like me, you cannot wait to start. So I'll keep it short, and thank you all, and let's enjoy the Baku Jazz Festival. Çok sağ olun. Muito obrigado. Teşekkür ederim. Cenab Sefir danıştı. Ele danıştı, izah eledi. Sanki musiki şunas kimi izah eledi musikçilerin alagesini. Teşekkür ederim. Yeri gelmişken Bossa Nova'nı Azerbaycan'da ilk ifa eden bu Brezilya cihazını 60'ıncı illerin ortalarında Rafik Babayev'iydi. Tesevvür edin ki kapalı bir soyuq müharibə şəraitinde Qərbdən, Braziliyadan gələn musiqi artıq Azərbaycanda ifa olunurdu. Rafiq Babayev rəhbərlik etdiyi öz kvarteti ilə Bakıda, beləcə də Moskvada, Sovetlər İttifaqının müxtəlif şəhərlərində Bossa Nova ifa edirdi. Bu öz yerində. İndi isə son olaraq daha bir şəxsi səhniyə dəvət edəcəm. Bu dəfə Equinor şirkətinin səlahiyyətli nümayəndəsi Natavan Tağıyeva səhniyə dəvət olunur. Natavan xanım, buyurun. Hörmətli xanımlar və cənablar, Equinor şirkəti adından sizi salamlayıram. Və bu gözəl və ölkəmiz üçün vacib bir tədbirin təşkil olunması və baş tutması ilə əlaqədar Bakı Jazz Festivalının təşkilatçıları təbrik edirəm. Rayın müəllimi, Leyla xanımı və onların əməkdaşlarını, kolleqalarını. Equinor şirkəti beynəlxalq enerji şirkətidir və biz Azərbaycanda artıq 30 ilə yaxındır ki fəaliyyət göstəririk, mühüm enerji layihələrində iştirak edirik və festival çərçivəsində keçirilən IM Jazzman müsabiqəni mən xüsusilə qeyd eləmək istəyirəm. Artıq 3-cü ildir ki şirkətimiz bu müsabiqəni dəstəkləyir və ümumiyyətlə Equinor şirkəti artıq neçə ildir ki gənc istedadların dəstəklənməsində səy göstərir. Bizim üçün təhsil, elm, mədəniyyət və idman sahələrində istedadlı gənclərin dəstək olması, inkişaf olması çox vacibdir. Və ona görə biz artıq neçə ildir ki əməkdaşlıq edirik. Equinor adından mən bütün iştirakçılara uğurlar arzu edirəm və biz inanırıq ki, onlar bu müsabiqə vasitəsilə öz istedadlarını daha dərin dərk edə bilərlər və gələcək nailiyyətləri çox böyük və uğurlu olar. Uğurlar və hamınıza xoş axşam arzu edirəm. Çox sağ olun. Minnətdarıq. Artıq məncə zamanıdır ki, musiqiyə keçid alaq. Bu nitqlərdən, çıxışlardan sonra. İlk konsert verəcək ben de az sonra bura dəvət eləyəcəm. Qardaş Türkiyədən olan musiqiçilərdir. Onlar 2 il əvvəl də Bakıda Caz Festivalda çıxış etmişdilər açıq havada. Bu kollektiv
bir fusion ifa edir. Yani sırf belə deyək, ənənəvi caz deyil burada. Həm caz elementleri, caz musiqi janrının stilleri var burada. Həm funk, həm rock, həm blues, həm rock and roll elementlerinden ibaret olan bir musiqi ifa edirlər. Onların ifa etdikleri kompozisiyalar arasında məşhur coverlər də var. Tutaq ki, Jimi Hendrix'in hər hansı bir kompozisiyasını özünə məxsus ifa edirlər. Stevie Wonder'ın Superstation kompozisiyasını tam fərqli ifa edirlər və öz müəllif kompozisiyaları da. İndi dinləyəcəyimiz musiqi melanxolik, sentimental duyğulardan uzaqdır, əksinə drive-lıdır və coşkuludur. Kimdir bu qrup? Fetty Blue Band sizin alqışlarınızda Türkiyədən olan dostlar. Səhnəyə təşrif buyursunlar. Bu gözəl trio Fetty Blue Band. Dostlar, uğurlar sizə. Buyurun.
Teşekkür ederiz. Merhabalar. Sağ olun. İyi akşamlar herkese.
Teşekkür ederiz, sağ olun. FETÖ Blue Band, arkadaşlar, dostlar, abiler, ladies and gentlemen, welcome to the Baku Jazz Fest 2021. İngilizce mi konuşsam, Türkçe mi konuşsam aralardayım. Ben aslında Türkçe konuşmak istiyorum da. 2019'da çalmıştık yine. Rahim Bey'in davetiyle sağ olsun çok güzel geçmişti. Bir sene aradan sonra tekrar buradayız. Çok mutluyuz. Tabii ki kardeş vatanımız Azerbaycan'da olmaktan ilk önce. İkincisi burada müzik yapmaktan tabii ki. Sağ olsunlar bizi sevgi ve hürmetle her zamanki gibi karşıladılar. Şimdi bugün biraz böyle blueslar, rock'n'roll'lar falan öyle bir şeyler çalacağız sizlere. Sonra solist arkadaşım yarın programı, esas programı yarın olan sinema arkadaşım da birkaç parça söyleyecek size. Teşekkür ederiz geldiğiniz için. Left a good job in a city, working for a man every night and day. And I never lost meaning of sleeping, worrying about the way things might happen. Big wheels keep on turning, brown mirror keep on burning, rolling, rolling, rolling. Rolling on the river, rolling, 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 rolling on the river, rolling on the river. Woo! In Memphis, pop out of pain down in New Orleans, but I never saw a good sign of the city till I saw high on the river walk when big wheels keep on turning, brown mirror keep on burning, rolling, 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 rolling on. Rolling, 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 rolling on the river. If you come down to the river, bet you're gonna find some people who live.
You don't have to worry, cause you have no money. People on the river are happy to give. Big wheels keep on turning, proud Mary keep on burning. Rolling, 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 rolling on the river. Rolling on the river. Rolling, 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 rolling on the river. Let's start a party here. Rolling, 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 rolling on the river. Rolling on the river. I said rolling. Teşekkür ederiz. Biraz rock and roll house yaptık ama işin amacı bu zaten açılışta. Davulda Emir Akkaya kardeşim var. Bas gitarda Atınç Nejat Koca. Biraz yavaşlatayım, daha gece uzun. Thanks for being here, everybody. I gotta be fair. I gotta say something in English too, I feel like. We played in 2019 Baku Jazz Fest for the opening, and it was great for us. No, this is our brotherhood land with Turkey, and we always feel good coming here. Thanks for being here. We're gonna play some blues and rock and roll for you for the opening, okay? Let's have Bill with us, Steven. Ain't no sunshine when she's gone. It's not warm when she's away. Ain't no sunshine when she's gone. This house ain't no home. Anytime she goes away. Wonder this time when she's gone. Wonder if she's gonna stay. Ain't no sunshine when she's gone. And this house ain't no home. Anytime she goes away.
I know. Hey, how to leave the young alone. Ain't no sunshine when she's gone. Only darkness every day. Ain't no sunshine when she's gone. This house ain't no home. Anytime she goes away. Ain't no sunshine when she's gone. It's not warm when she's away. Ain't no sunshine when she's gone. This house ain't no home. Anytime she goes away. Anytime she goes away. Ooh, anytime she goes away. Ooh, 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 ooh. Burada bize vokallerde katılmanızı istiyorum. Çünkü üstüne Türkçe bir parça söyleyeceğim. Vokaller gidince çok güzel oluyor. Aynen Atınç kardeşimin yaptığı bir. Please join us here on the back vocals. I'm gonna sing a Turkish song on it. Şöyle. Şu gelen kimin kızı? Yavrum yanakları kırmızı. Gerdanında beni var. Yavrum sandım seher yıldızı. Şu gelen atlı mıdır? Yavrum sorun Bağdatlı mıdır? Her gören yarış sorar. Yar bu kadar tatlı mıdır? Coştum yine dalgalanıyorum ben. İki kadeh attım. Yeni moda sevdalanıyorum ben.
açtım yine dalgalanıyorum ben. Dört kadeh attım, yeni moda sevdalanıyorum ben. Teşekkür ederim, sağ olun. Thank you very much. Sağ olun. Şimdi yarın kendi repertuarını çalacağımız arkadaşımızı sahneye davet etmek istiyorum. Birkaç tane parça çalalım birlikte. We're gonna invite our friend. We're gonna play her songs tomorrow on the stage. Sinem İslamoğlu. Sinem İslamoğlu on the stage please. Sinem İslamoğlu'nu davet ediyorum. Bize bir 5 saniye verin. Hemen şöyle bir konumlanalım. Thriller's gone away from me. Thank you.
the thrill is gone. It's gonna wait for good. The thrill is gone, baby, yeah, yeah. Baby, it's gonna wait for good. Someday I know it'll, baby, just like I know I miss you. You know I'm free now. I'm free now. I'm free from your spell. And now that it's over, all I can do is wish you well. And now that it's over, all I can do is wish you well. The thrill is gone. Ooh, do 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 do. Sinan İslamoğlu. Çok teşekkürler, çok sağ olun. Şimdi Sinem'i bugün çok yormayacağız. Yarın bütün program burada zaten. Sağ olun dinlediğiniz için. Bir tane Aretha Franklin parçası söyleyecek size. We're not going to tire the lady too much. She's going to sing one more and we'll have her sing the whole show tomorrow. This is an Aretha Franklin tune called Chain of Fools.
Sinem İslamoğlu'na özel bir alkış lütfen. Give it a hand for this beautiful lady. Yarın görüşürüz. Yarın onun programını buradayız. We're gonna be back tomorrow with her show. Thank you. Bizden sonra Lüksemburglu arkadaşlarımız gelecek. Onlara da vakit ayırmamız gerekiyor. We're gonna have another band playing with us, after us, sorry, from Luxembourg. I don't know how much time we left. Maybe Ryan will know. Mr. Ryan Sultanov will know. Maybe one more song or two. Ryan doesn't hear me. Maybe one more song? Two? One or two more? Two more, okay. Well, two more, we're gonna do some rock and roll for you then. Down in Louisiana, across New Orleans, back up at the world on the grins. Walk this long man, north and wood. Leave the country boy named Johnny B. Good. Got a lot of lights, sunrise, so well. Play the guitar, rock a rig and a bag of gold. Go, Johnny, go, go. Go, Johnny, go, go. Go, Johnny, go, go. Go, Johnny, go, go. Johnny B. Good. Carry his guitar in a gun inside. Sipping in the reel on a railroad track. Engineer sweet in my sitting in the shade. Something with the rhythm and the job was made. Oh, little country boy, I better get a like a rag and a bell. Go, go, Johnny, go, go. Go, Johnny, go, go. Go, Johnny, go, go. Go, Johnny, go, go. Johnny, be good. How about that song? Tom, the son of you will be a man. You will be the leader of a big old band. Many people come from a miles around.
hear the music when the sun goes down. Maybe someday you'll be lost. Saying Johnny be good tonight. Go, go Johnny, go, go. Go Johnny, go, go. Go Johnny, go, go. Go Johnny, go, go. Johnny be good. Go, go. Go Johnny, go, go. Go Johnny, go, go. Go Johnny, go, go. Go Johnny, go, go. Johnny be good, yeah. Na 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 na. Teşekkür ederiz. Sağ olun. Arkadaşlar biz burada bırakalım zaten. O parça iki parça gibi oldu. Çok teşekkür ederim. Grubu bir daha tanıtayım. Yarın Sinem İslamoğlu'na eşlik edecek aynı grup. Davulda Emir Akkaya. Bas gitarda Atınç Koca. Gitar ve vokalde Fatih Çağlayan. Kardeşlerim teşekkürler. Thank you. I'll see you tomorrow.